Mürşüd! Ay Mürşüd! Ana xort dede! Puf! Buraya görüm! Ana tırdın edin ha! Ne oldu be? Aaa! Buna geldin mi lan? Gelirim de. Salam Yezne. Hoş gelmişsin. Özün için düzeldirsen. İnşallah hamımızın yeri oradadır. Yaxşı, yaxşı, bəl-bəl danışma. Xeyir söyləməzə dedilər, xeyir söylə. Dedim, bəlkə getdim, qayıtmadım. Mən ki sizi belə görürəm, qorxuram axırda məni burdan didərgin salasız. Niyə? Dünən yenə o baloqlar rəhmətliyin qovumları gəlmişdilər. Nə deyirdilər? Əşi, bir IQ salmışdılar. Niyə? Kişilərin haqqı vardı. Balam rəhmətliyin 40-ına 3 gün qalıb. Məclislərin ətlərini ələ çatdırmamışım. Yaxşı, yaxşı, sən də şişirtmə görə. Mən cavab verirəm, sənə nə var ki? Bu düdüklər ardadır. Cəhənnəmdə. O de, gəlirlər. Mənim sizi bura yığmaqda məqsədim odur ki, sizinlə işləmək çox çətindir. Sizdən adam olmayıb, olmayacaq da. Götürək elə mənim bu bacım oğlu Makindoji. Nə qədər bu Makindoji demək olar, ay oğul, bu xırda xuruş alverdən əl çək. Nə görmüşsən bu xırda xuruş cırcındır da, naski, naski dirjatil. Nə bilim, qalıstuq, qalıstuq dirjatil, adı nəyvə lazımdır axı. Hə, qıstaçı, qalıstuq dediyim, yadıma qalıstuq düşdü. Bu hərif, hələ asmerilsə mənim özümə bu günləri, fransuz ki qalıstuqun yerinə ərəbs ki qalıstuq itəliyim. Mənə ha, bu. Mən ölüm, məni nervudan gizgülümə çıxdı, gəlmişəm evə. Qızım mənə deyir ki, papa, bu yarlıq bura əlindən tikilib ki. Akajvıtsa bu heç ərəbs ki də deyil. Nə bilim, nə zibilis gidir. Belələrinə nə ad vermək olar? Qrabitel, tüfeyli! Amma heç bir vicdansız, alverçi bunu eləməzdi, sən elədin. Qurban dayı, atamın görü üçün fransuz qiydi. Yalansa fransuz qi ilan vursun dilindən. Qurban əmi düz deyir, kollektivin qeydinə qalmaq lazımdır. Sən qəlləti belə söz verəndə danışarsan. Otur. Vallalıq eləmə. Sən öz dərdimə qal, bildin? Hələ mən səninlə sonra danışacaqam. Yoldaşlar, keçirik o biri məsələyə. Nə üçün? Nə üçün? Vajni məsələyə. Başa düşdünüz? Məni narahat eləyən odur ki, bizim bu saat işimizin razgar vaxtıdır. Rəhmətliklər yığın məni boğaza. Kimlər? Hala rəhmətliklər deyəndə bu rəhmətliklərin qovum ağrəbəsini müştərilərimizi deyirəm. Ağabalanın üçü, Allah rəhmət eləsin. Həmdullanın 40-ı, Allah rəhmət eləsin. Bizim hamımızın hörmət elədiyimiz bazı müdiri Qamboyun, Allah ona da rəhmət eləsin. Kişi ölməyib hələ. Böyük oğlunun kişi toyun deyirəm. Allah mübarək eləsin. Allah mübarək eləsin. Çox sağ olun, çox sağ olun. Cama şirpələn saxlayır. Bu nədə? Gətər bunu yetim yəsin, yəsin. Atamın yadigarıdır, axı. Məsələ burasındadır ki, yoldaşlar, bu saat bizə sroçinin maşın lazımdır. Amma paşa, vurun maşını sındırın. Əmi, etiraz etdi mənim günahım yoxdur. Bax, mən düz yolla geyirəm. Mən hardan biləydim ki, ölükün ağzı açıqdır. Əgər mən ölükü görmüşəmsə, mən elə onun içində bastırsınlar. Tutalım, sənin özü bastırmaq istədik. Və sənin o meydivi aparmaq üçün transfer lazım olmayacaq. Səni nə ilə bastıraq, ay? Sizin interesi üzə eləyirdim də. İnteresini bizim obş işimizdən başqa mənə interesini heç nə ola bilməz. Onu bir dərfəli sırğı eləyin, takın qulağınıza. Takşıda bizə maşın lazımdır. Hardan tapırsız tapın. Bildiniz? Qaldıq paşanın məsələsinə. Kvartalini gəlirdən lişit olunsun. Toza, qaldırın əlvizi.
Yedinə qılasını.